Mən Cəmşid Naxçıvan adına hərbi liseyin kursantıyam. Mən Heydər Əliyev adına hərbi liseyin kursantıyam. Mən Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin Quru Qoşunları Fakültəsinin kursantıyam. Mən Hərbi Hava Qüvvələri Fakültəsinin kursantıyam. Mən Hərbi Dəniz Qüvvələri Fakültəsinin kursantıyam. Mən Azərbaycan Tibb Universitetinin Hərbi Tibb Fakültəsinin kursantıyam. Mən Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzinin kursantıyam. Mən Əlahiddə Ümumi Qoşun Ordunun Təlim Tədris Mərkəzinin kursantıyam. Biz Azərbaycan ordusunun gələcək sahibləriyik.